Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Fövqəladə Hallar Nazirliyinin Əfəyən Böhran Vəziyyətlərində İdarə Etmə Mərkəzinə Bakı şəhəri Yasamal rayonu Mirzə Ağa Əliyev küçəsində 6 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsində yanğın olması barədə ilkin məlumat daxil olub. Bu barədə Sfera Azaf Fündən bildirilib məlumatla əlaqədar Fündün Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə cəlb olunublar. Hazırda yanğın söndürmə işləri həyata keçirilir.